Ermənistanın baş naziri səlahiyyətlərini icra edən Nikol Paşinyan ötən gecə Kəlbəcər istiqamətində baş verən hadisə ilə bağlı açıqlama verib. Onun dediyinə görə, erməni hərbçilər dövlət sərhədini pozmuyor. Hərbçilər Ermənistanın dövlət sərhədinin təhlükəsizliyinin artırılması məqsədilə minalama işləri apararkən və bu zaman xəbərdar edici nişanlar qoyarkən əsir götürülüblər. Erməni nazir bildirib ki, bəziləri bu olayı daxili siyasi alətə çevirməməli və orduya qarşı istifadə etməməlidir. Qeyd edək ki, mayın 27-sində saat 3 radələrində Ermənistan Silahlı Qüvvələrinin Kəşfiyyat Diversiya Qrupu Ermənistan-Azərbaycan Dövlət Sərhədinin Kəlbəcər rayonu yuxarı ayrım yaşayış məntəqəsi istiqamətində ərazimizə keçməyə cəhd göstərib. Müdafiə Nazirliyindən verilən məlumata görə, düşmən Azərbaycan ordusunun sərhəddə yerləşən mövqeylərinə aparan təminat yolunda minalama fəaliyyəti həyata keçirərkən, dərhal görülən əməliyyat tədbirləri nəticəsində qarşı tərəfin 6 hərbi qulluqçusu mühasirəyə alınaraq zərərsizləşdirilib və onlar əsir götürülüb.